Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Baku TV-də Necə Olmalıdır podkastın növbəti buraxılışını izləyirsiniz. Bugün müzakirə edəcəyimiz mövzu paytaxt ərazisində sərnişin daşıma ilə bağlı olacaq. Paytaxt ərazisində sərnişin daşıma məsələsi illərdir ki, müzakirə olunur və bu istiqamətdə avtobusların, metronun, taksilərin fəaliyyəti bir çox inkişaf mərhələsindən keçdi və günümüzdə sərnişin daşıma ilə bağlı hələ də müəyyən problemlər qalmaqdadır. Bu, bəlkə də sərnişin sayının artmasıdır, paytaxt sakinlərinin sayının durmadan artması ilə bağlıdır və yaxud da digər məsələlər var ki, bugün sərnişinlərin bəzi hallarda yollarda qalmasına səbəb olur. Çalışacağıq ki, bugün bu məsələni həll etməyək, amma müzakirəyə çıxaraq ki, görək həlli yolları hardadır. Qonaqlarımız var studiyamızda. Qonağımız Bakı Metropoliteninin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Bəxtiyar Məmmədov və nəqliyyat üzrə ekspert Samuran Səmədbəylidir. Hər ikinizi xoş gördük, xoş gəlmisiniz. Salamlayıram. Bəxtiyar müəllim, bilirik ki, bunu mütəmadi olaraq verilişlərimizdə də vurğulayırıq. Paytaxtın sərnişin yükünün böyük bir hissəsini Bakı Metropoliteni öz çiynində daşıyır. Buradan elə sizin timsalınızda bütün əməkdaşlarınıza təşəkkürümü bildirirəm. Həm öz adımdan, həm də təmsil etdiyim kanalımız adından. Günümüzdəki sərnişinlərin daşınma statistikası bizə nələri deməyə əsas verir və ümumi olaraq mənzərəni siz necə çizərdiniz? Buyurun. Ümumiyyətlə, məsələyə 2-3 istiqamətdən yanaşmaq olar. İnkişaf planları dedikdə, adətən sərnişinlərimiz yeni stansiyaları nəzərdə tuturlar. Biraz da komfort üçün yeni qatarları nəzərdə tuturlar. Amma inkişaf üçün həm də mövcud infrastrukturla bağlı bütün optimal həllər tətbiq olunmalıdır. Mən elə icazənizlə orada başlayayım və 2025-ci il ərzində etdiklərimizin bir ikisini sadalayım sizin üçün. Biz 2009-cu ildən bu yana, yəni 16 il idi, intervalı azalda bilmirdik. Çünki mövcud infrastruktur, xətlərin kəsişərək birləşməsi 28 may stansiyasında bir sözdən kifayət qədər texniki problemlərimiz var idi. Nəhayət, müasir texnologiyalar, məsələn, dispetçer idarə etməsində rəqəmsal texnologiyaların keçid və bundan əlavə olaraq yollarımıza yenidən müasir dövrün tələblərinə uyğun baxılması, sürət hədlərinə baxılması, bəzi hallarda stansiyalara qatarların girib çıxma məqamları, sonuncu stansiyalardan qatarların dönüb qayıtma imkanlarına, maşinistlərin əlavə olaraq iş rejiminə xüsusi olaraq baxıldı və bütün bunların hər birisinin kompleks tədbirləri çərçivəsində biz nəhayət 15 saniyə bu ilin sentyabrından interval azaltmışıq. May ayında 32 cüt prinsipi deyirik, yəni 1 dəqiqə 52 saniyə, sentyabr ayında 34 cüt prinsipi, yəni bir stansiyadan hər iki istiqamətdə keçən qatarların sayıdır cüt prinsipləri, yəni 34 qatar bir stansiyadan o tərəfə, bu tərəfə gedir. Yəni, bu prinsiplə 1 dəqiqə 45 saniyəyə saldıq intervalı. Bu, hərəkət intensivliyində sərnişinlərimiz bunu dərhal hiss elədilər. Nə üçün? Əvvəl 1 dəqiqə neçə saniyə, 2 dəqiqəyə gələn qatarı görürsə gür saatlarda, bugün 30 saniyə, 35 saniyə stansiyaya daxil olan qatarı artıq sərnişinimiz görməyə başlayıb. Bu, intensivliyi artırır, xəttə qatarların sayını artırır. Amma biz təhlükəsizliyi təbii ki, buna qurban vermirik, onu xüsusi qeyd edim. Təhlükəsizlik hər şeydən vacibdir, hər məsələdə vacibdir. Nəhayət ki, buna nail olduqdan sonra 28 may Əhmədli istiqamətində hal-hazırda Həzaslanov dalanda işləri bitəndən sonra Həzaslanov interval gür saatlarda səhər axşam 1 dəqiqə 45 saniyəyə salınıb. 28 mayda bizim ən böyük problem illərin 10 illiklərin problemi olan xətlərin kəsişməsi məsələsinə görə İçəri şəhərə doğru 28 maydan 3 dəqiqə 30 saniyə, Dərnəgül istiqamətində 3 dəqiqə 30 saniyə olmaqla endirə bilmişik. Bu, həmin istiqamətdə 30 saniyə endirilməsidir. Bu, potensial olaraq il ərzində 8 milyon daha əlavə sərnişin daşınması imkanıdır, amma bizi daha əlavə sərnişin yox, mövcud sıxlıqların azaldılması daha çox düşündürür və bu istiqamətdə də bu il görmüsünüz, sıxlıqlardan çox da şikayət yoxdur. Stansiya daxilində. Bəli. Qatarlarda əlbəttə ki, var. Təbii ki, sadəcə belə biraz kobudla səslənsə, məsələn 28 may stansiyasında günorta və yaxud da axşam dayananda 3-5 qatarı buraxmalı idisə, indi maksimum bir qatarı buraxarsınız ya buraxmazsınız, bu kimi məqama qədər gəlib çatmışıq. Amma bu son hədd deyil.
Bu gün texniki imkanlarımızın son həddi olsa da, bilirsiniz, bu ilin əvvəlində cənab prezidentin sərəncamı ilə dövlət proqramı təsdiqlənib 2030-cu ilə qədər. Nəhayət ki, bu Bakı metropoliteninin bütün problemlərinə işıq salan məsələdir. O çevrilib, yəni bizi ruhlandıran, ilhamlandıran bir məsələyə çevrilib. Nə üçün deyirəm? Bənövşəyi xəttimiz inkişaf edəcək. Bənövşəyi xəttimiz, təsəvvür edin ki, cəmi 4 stansiya ilə bütün sərnişinlərimizin adı xətt olsa da 3% sərnişini daşıyır. Bu bəzi bizim 10-15 stansiyamızın daşıdığı sərnişindən də az rəqəm deməkdir. Bir stansiyanın daşıdığı sərnişindən az sərnişin. Bu səbəbdən həmin xəttin inkişaf etdirilməsi vacibdir, amma həmin xəttin inkişaf etdirilməsi həm də ona görə vacibdir ki, şəhərin şimal qapısıdır. Sumqayıt, Xırdalan istiqamətindən gələn marşrutların həmin tıxacları da görürsünüz, hər gün nəzərə alırsınız. Avtovağzal stansiyası, Xocəsəndən başlayır, avtovağzal stansiyası, Bənövşəyi xəttin bir memari cəmi stansiyası var. O yaşıl xəttdə keçid funksiyası daşıyır və 8 noyabr stansiyası. O istiqamətdə 6 stansiya inşa olunacaq. Və təsəvvür edin ki, vəziyyət necə dəyişəcək. Hal-hazırda B4 şəhərti adı olan stansiya inşa olunur. Bu, bir sayılı mərkəzi kliniki xəstəxananın arxasında, Heydər Əliyev adına İdman konsert kompleksinin arxasında, Cəlil Məmməd Quluzadə küçəsindədir. Gələn ilin sonuna qədər inşallah təhvil veriləcək. Ondan sonraki stansiya olacaq Nizami stansiyasının düz yaxınlığında və ona keçid funksiyası daşıyacaq. Yəni, Sumqayıtdan gələn bir şərti sərnişinimiz avtovağzal stansiyasından qatara minərsə, o artıq yerin üstünə çıxmadan, yerin altı ilə Nizami stansiyasına keçid edərək Elmlər Akademiyası, Dərnəgöl istiqamətində rahat hərəkətini davam etdirə biləcək. Birbaşa olaraq avtovağzaldan Nizamiyə gələ biləcək. Gələ biləcək, Nizami stansiyasına keçid edəcək, həmin o keçid stansiyasından və Elmlər Akademiyasına deyək ki, yolunu yerin üstünə çıxmadan hərəkət eləyəcək. Nə gözəl. Yerin üstünə çıxmağa məncə bugün heç can da atmır insanlar. Elə Bəli, yerin üstündə o qədər məsələlər var ki, öz həllini gözləyən. Bəxtiyar müəllim, 28 may stansiyasının ətrafında bir bağlı bir yer var. Bəli. Orada işlər görülür. Bəli. O xətlərin ayrılmasının qısa bir açıqlama. Bəli. Bənövşəyi xəttə sonra davam edərik. Dediyiniz elə bugün hamı o sualı verir. O nə üçündür? 2 yerdə ərazini bağlamısınız və xətlərin ayrılması üçün cəmi cümlə 200 metr tunel tikilməlidir. Amma bunun ammasından sonraki məsələlər vacibdir. Bu 200 metr sadə 200 metr deyil. Birincisi, geologiyası ağırdır. Hidrogeoloji mühiti çox ağır bir sahədir. Vaxtilə orada stansiyalarımız ən ağır kosmosa uçuşa qədər bərabər olan bir kesson üsulu ilə, yəni xüsusi skafandrla girirsiniz sahəsi. Orada da xüsusi bir sahələrə daxil olub, sonra tunel inşa edirsiniz. Amma müasir texnologiyalarının artıq o kesson dediyimiz keçmişdə qalıb, müasir üsullar var. Həmin ərazilərdə 30 metrə yaxın təxminən, aşağı-yuxarısı da var, dərinliyə bir hazırlıq şaxtası qazılacaq. Oradan texnika aşağı salınacaq və həmin 200 metrlik tunel inşa olunacaq. Bu hazırlıq işlərinə başlamaq üçündür. Xətlərin ayrılması dediksə, nə üçün dedim? Təsəvvür edin ki, 200 metr tuneldə artıq xətlər ayrılacağından içəri şəhərdən Qatar Həzaslanova ayrı bir xətt üzrə gedəcək, Dərnəgöldən gələn Xətaya ayrı xətt üzrə gələcək. Yəni, siz Nizami stansiyasından Qatara minib 28 maya daha gələ bilməyəcəksiniz. Deməli, Nizami metro stansiyasından 28 may istiqamətinə gedən tunel bağlanacaq. Bağlanacaq, bəli. Burada hər hansısa bir texniki problemlər var, yoxsa sırf işin asanlaşdırılması üçün? Yox, sadəcə olaraq bu tikintinin norma və qaydalarının tələbidir. Yəni, Cəfər Cabbarlını Nizamiyə birləşdirən 200 metrlik tunelə ehtiyac var. Aha, aydındır. Samura müəllim, yerin üstündə gəzmək bu dəqiqə sərnişinlər üçün bir zülmə çevrilir, bəziləri üçün. Niyə? Çünki sıxlıqlar var və dediyim kimi metro paytaxtın sərnişin daşıma yükünün böyük bir hissəsini öz çiyninə götürür. Bəs yaxşı, siz necə fikirləşirsiniz bir ekspert olaraq? Aidiyyatı qurum yer üstündə nəqliyyatın hərəkətini tənzimləmək üçün, hərəkətini istiqamətləndirmək üçün Bakı metropoliteni ilə sıx əlaqədə işləməlidir, yoxsa yox? İkinci sualım da olacaq, buyurun. Əlbəttə ki, əvvəlcə ondan başlamaq istəyirəm ki, Bəxtiyar müəllimə təşəkkürümü bildirirəm. O qədər ətraflı, geniş məlumat verdi hər birimizə. Əvvəlcə onu qeyd edeyim ki, metropolitenin necə ki, stansiyaların, sadəcə stansiyanın girişi üzdən görünür, qalan bütün fəaliyyəti yerin altında deyə görünmür. Həmçinin buradakı əməkdaşların da fəaliyyəti demək olar ki, sərnişinlər tərəfindən qəbul olunmur ki, orada yəni sadəcə nə iş ola bilər də, qatardır, gəlir, gedir.
Özüm də bir keçmiş metropoliten əməkdaşı kimi orada işin nə qədər ağır olduğunu dərk eləyirəm. Gün ərzində nə qədər stresli, nə qədər insanlarla əlaqədə olursan və nə qədər böyük maliyyətə başa gəldiyini də nəzərinizə çatdırmaq istəyirəm. Təbii ki, burada yerüstü nəqliyyatla yeraltı nəqliyyat burada bir-birinə inteqrasiya eləməlidir. Hansı ki, Edirmi hazırda? Hal-hazırda yəni bəzi stansiyalar var ki, operativ şəkildə sərnişinlər deyək ki, avtobusdan düşüb birbaşa metro ilə stansiyaya düşə bilir. Amma bəzi stansiyalarda metrodan çıxandan sonra artıq avtobus dayanacaqları müəyyən məsafələrdə, uzaq məsafələrdədir. Yəni bunlar nəzərə alınmalıdır. Sonra ümumilikdə təbii ki, avtobuslarda ictimai nəqliyyat vasitəsi, ümumi istifadəli nəqliyyat vasitəsi olduğuna görə bunlar birbaşa əlaqədə işləməlidirlər. Sərnişinlərin sayına uyğun olaraq gün ərzində pik saatlarında nə qədər də intensivlik bunların hər biri elə paylanmalıdır ki, həm yerin üstündə, həm yerin altında rahat operativ şəkildə və təhlükəsiz şəkildə sərnişinləri getdiyi nöqtəyə çatdıra bilək. Onu demək istəyirəm ki, misal üçün günün pik saatıdır, axşam saat 6-7. Koroğlu metro stansiyasının çıxışında yüzlərlə, bəlkə minlərlə sərnişin toplaşır. Bakı ətrafı qəsəbələrə getmək istəyir. Metro öz işini yerinə yetirdi. Gücünü qoyub ortaya qatarlarla daşıdı sərnişini, gətirdi, çatdırdı. Və bu sərnişin çıxdı. Koroğlu metro stansiyasının yanında qalmalı deyil ki, səhərə qədər evinə getməli. Bəli. Və həmin sərnişini, mən şərti olaraq deyirəm Koroğlu metro stansiyası, 20 yanvarı da aid eləyə bilərik və digər yerlərdə. Koroğlu metro stansiyasından həmin o sərnişinləri Bakı ətrafı kəndlərə, qəsəbələrə daşıya biləcək avtobuslarımız varmı? Təbii ki, o avtobuslar operativ şəkildə işləsəydi və ona kifayət eləsəydi, orada o qədər taksilərin yığılmanı görmüsünüz də nə qədər taksi dayanır orada, manatlıqlar və yaxud digərləri, onlara ehtiyac duyulmaz idi. Bugünkü gündə o qədər maşın oraya yığılırsa və o qədər taksi yığılırsa, deməli təbii ki, burada çatışmazlıq var ki, ictimai nəqliyyatdakı insanlar taksilərə üst tuturlar. Bəli. Bəxtiyar müəllim, bu məsələnin düzdür, sizə heç bir aidiyyəti yoxdur? Təxmini var. Səhər də eyni hal yaşanır. Deməli, gətirirlər taksilər, avtobuslar, sərnişinləri düşürdülər Koroğlu metro stansiyasına. Birdən-birə baxırsınız ki, 2000-3000 sərnişin toplaşıb və daxil olurlar metroya. Bu, qatarların hərəkətinə və yaxud da stansiyadakı ümumi ab-havaya, vəziyyətə necə təsir edir? Təbii ki, səhər saatlarından axşam saatlarının Bakı metropolitenin özünə məxsus sərnişin dinamikası var. Bu da yerin üstünün əyani göstəricisidir. O səbəbdən deyirəm ki, metropolitenin aidiyyəti var. Səhər saatlarında qeyd etdiyiniz Koroğlu istiqaməti, digər tərəfdən isə 20 yanvar əsas olmaqla, amma son dövrlərdə İnşaatçılar stansiyasının memar əcəmində sərnişinləri xeyli artıb. Koroğlu istiqamətindən isə artıq Koroğludan üzü Həzaslanana o qədər hər birisinin sərnişini artıb və əsaslı şəkildə artıb. Bizim çıxış yolumuz təbii ki, biz bu sərnişini daşımalıyıq. Bizim başqa yolumuz yoxdur. Təhlükəsizlik qaydalarına riayət olunmasına xüsusi diqqət yetirilir. Sərnişinə daimi müraciətlər var, bilirsiniz. Hüdud xəttini keçməyin. Bizim ən böyük problemimiz hüdud xəttinin keçirilməsi və qapıların saxlanmasıdır. Üstəlik də intervalı 2 dəqiqədən aşağı sala bildiyimiz üçün metronun özünə məxsus normativ qanunları var. 2 dəqiqədə qatar hardasa yubanmasının qarşısını dispetçerlər ala bilirdisə, ara məsafələrdə, artıq dediyim kimi sürət hədlərini dəyişmişik, hər şey maksimallaşıb deyə bizim üçün 1, 2, 3 saniyənin belə hökmü var. Çıxış yollarını nədə tapa bilirik? Koroğlu istiqamətindən səhər saatlarında hesablamışıq. Ən optimal sərnişin stansiyaya daxil olduğu anda Neftçilər stansiyasından geri qaytarılmaqla bir qatar boş olaraq düz Koroğlu stansiyasına qədər gəlir. Yəni Neftçilər də sərnişin götürmür, Qara Qarayev də sərnişin götürmür. Neftçilər Koroğlu stansiyasına daxil olur və sərnişinlərin artıq demək olar ki, hamısını yığaraq yoluna davam edir. Eyni istiqamətdə biz səhər saatlarında digər istiqamətdən, 20 yanvar istiqamətindən çox hərəkət edə bilmirik. Amma orada qatarların manevrlərindən daha geniş istifadə edirik. 8-dən 9-a qədər olan dövrdə 2 qatar Memar Əcəmi stansiyasından geri qaytarılır. Və bu 20 yanvar stansiyasındakı o sıxlığı tənzimləməyə imkan verir.
verir. Amma burada problem harada yaranır? Artıq Memar Əcəmidən Üzü Dərnəgül istiqamətinə o 3 dəqiqə 30 saniyə dediyim interval 2 dəfə artıq olur məcburən. Yəni 6-7 dəqiqəyə gəlib çıxa bilir. Bununla belə həmin istiqamətdə sərnişin monitorinqi həmin anlarda xüsusi aparılır. Çünki həmin istiqamətdə sıxlıq yaranmamalıdır. Günorta saatlarında bizim birinci dərs növbəsi başa çatan kimi artıq axşama yaxın olan xüsusi bir sıxlığımız başlayır. Bu isə 4 stansiya üzərində qurulur. Təsəvvür edin, 27 stansiyamız var. Onun sıxı 4 stansiyadır və möhtərada gördüyünüz mövcud sıxlığı cəmi 4 stansiya yaradır. Elmlər Akademiyası, 28 may, Gənclik və Nərimanov. Yəni tədris ocaqlarına ən yaxın stansiyalar. Günorta saatlarında nə edirik? Depodan 2 istiqamətdə 2 qatar çıxır. Sərnişinsiz olmaqla 28 may stansiyasına gəlir biri. Digəri isə monitorinqlər aparılır. Zərurət olarsa sərnişindən, zərurət olarsa sərnişinsiz ya Gənclik ya Nərimanov stansiyası, Nərimanov yox, 28 may stansiyasına sərnişinsiz gəlir. Və bu əsas axını tənzimləməyə imkan verir. Həmin vaxtı Memar Əcəmi stansiyasına, yəni 1-2 arası bizim bir qatarımız sərnişinsiz olaraq Elmlər Akademiyasına göndərilir. Təsəvvür etsə o qədər stansiyaları qət edir boş və Elmlər Akademiyasına gəlir. Stansiyanın sərnişini o qədər çox olur. Və axşam saatlarında artıq gur saat olduğu üçün dediyim manevrləri çox istifadə edə bilmirik. Ehtiyat qatardan çox istifadə edə bilmirik. Amma dediyim manevrlərin sayəsində qismən də olsa interval da azaldığı üçün biz artıq vəziyyəti sabitləşdirmişik hesab oluna bilər. Amma yenə sıxlıqlar var təbii ki. Əvvəlki olmasa da müəyyən sıxlıq var. Bu dəfə sərnişinlərimiz artıq belə müraciət edirlər. Bizdə bəzi hallarda eskalatorların biri bilirsiniz daimi ehtiyatda saxlanılır. Bəli. Xüsusi hallarda qoşulurdu. Bugün 28 may stansiyasında bu sərnişinlərimiz Elmlər Akademiyasında o ehtiyat eskalatorunda işlədiyini görürlər. Və əksərən də üzü aşağı, yəni sərnişin sıx olduğu istiqamətə. Axın necə tənzimlənir? Platformada sərnişin axın təhlükəsizliyi tam təmin olunan həddə qədər sərnişin normada saxlanılır. Əgər görürüksə müəyyən boşluq yaranıbsa, o dediyim boş qatarlar sayəsində avtomatik olaraq 28 mayda qapı, turniketin qarşısı və eskalatorlarda xüsusi tənzimləməklə əlavə sərnişinlərin stansiyaya buraxılması təmin olunur. Bunun bir nümunəsində biz bayram günlərində xüsusi sahil stansiyasında tətbiq elədik. Metro tarixində heç mən özüm belə bir şey görməmişdim. Yəni belə ideal tənzimləmə görməmişdim. Bunun nümunəsi nə oldu? Sahil stansiyası adətən bayram günlərində 20-25 min sərnişin daşıyır. Həmin gün stansiyanın sadəcə daxil olanların sayı 47 mindən yuxarı olub. Yəni 2 dəfədən artığa yaxın bir sərnişin, bir stansiya sahil kimi bir girişi olan, məhdud giriş imkanları olan stansiya. Həmin stansiyada sərnişinlərimiz özləri də heyrətləndirilmişlər. Axşam o atəşfəşanlıq, insanlarımızın gəzintisindən sonra 2 eskalator işləyirdi, 2 qapı açıq idi. Belə bir şey metroda olmayıb. Bu xüsusi tənzimlənmə sayəsində qatarların hərəkəti xüsusi qrafik üzrə tənzimləndi. 28 mayda da eyni hadisə təkrarlandı. Səhər saatlarında çıxış eskalatorlarımızın demək olar ki, hamısı işləyirdi. Əla. Bu müsbət tərəfləri. Bəs Bakı metropoliteninin bugün hansı problemləri var ki, mövcud şəraitdə onların həlli vacibdir? Baxın, problem deyəndə bu metro işçilərinin tarixən, nəsillərlə arzusu 1980-ci illərdən başlanmış xəttlərin ayrılması layihəsidir. Bu xətt ayrılmayana qədər dünyada metro prinsipinin əsas təməl bazaları təmin olunmayacaq. Yəni, xəttlər üzrə bir müstəqil hərəkət təşkil olunmalıdır, tam müstəqil olmalıdır. Eləsəm, ayrıca bir operator həmin xəttə xidmət göstərir. Onun öz deposu olmalıdır. Depo arzu olunandır ki, xəttin başlanğıcında olsun. Bizdə bu prinsiplərin hər birisi pozulub və bu səbəbdən bizim texniki çətinliklərimiz heç müqayisə olunmur. İnşallah dövlət proqramına uyğun xəttlər ayrılacaq. Mən qısaca üstündən keçim, xəttlərin ayrılması görün nə qədər böyük problemdir. 200 metrlik tunel. Tunel inşa olunandan sonra bütün infrastrukturu sıfırdan qurulmalıdır. Yəni kabel xəttlərindən tutmuş hərəkətin təşkili, sürət hədləri sıfırdan həmin istiqamət bəlli olmalıdır. Bunların hər birisini qoydum kənara. Əlavə olaraq nə olmalıdır? Xəttlər ayrıldığı üçün yaşıl xəttin öz deposu olmalıdır. Ümumiyyətlə metro prinsipində hər xəttin dediyim kimi öz deposu olmalıdır və yaxud da hər 20 kilometrə bir depo olmalıdır. Bizim 30-dan artıq kilometr xəttimiz yaşıl-qırmızı xətt, amma onun cəmi bir Nərimanov balaca kiçik bir deposu var. Bizim texniki problemlərimizin kökündə bu dayanır. Söhbət Bakmildən gedir. Söhbət bugün o var, amma bugün Dərnəgül elektrik deposunu tikməyə başlamışıq. 2 mərhələdə tikiləcək, 27-ci ildə başa çatdırılacaq. Birinci mərhələ inşallah gələn ilin əvvəlinə başa çatacaq. O mərhələ başa çatmamış, loru dildə desək, ora qatar daxil olub çıxmamış, xətti ayırmağa başlamaq olmaz. Çünki hər bir qatara gün ərzində normativ üzrə təmir, baxış, qulluq aparılmalıdır. Bu qatar sazdır,
avtomobilinizi istədiyiniz qədər yağını da dəyişə bilərsiniz. Hər quruluğunu istədiyiniz kimi edə bilirsiniz. Qatarda bu icazə verilmir. Normativ nə tələb edir olma. Amma bu da məsələnin sonu deyil. Elektrik təchizatı 28 may stansiyasının yaxınlığında və Nizami stansiyasının yaxınlığında 2 dənə xüsusi elektrik yarım stansiyası inşa olmalıdır ki, qatarların dartı qüvvəsini təmin etsin. Hələ bu da tam eləmir. 28 mayda sərnişinlər platformada cabbarlar arasında gediş-gəliş olacaq deyə orada bir piyada tuneli var stansiyanın platformanın arxasında. Onun biri də əks tərəfdə tikilməlidir. Hələ bu da intervalı azaltmaq üçün kifayət eləmir. İçəri-şəhər stansiyasının arxasında dönmə kamerası olmalı ki, qatar həmin əraziyə daxil olub geri qayıtsın. Əks təqdirdə intervalı azalda bilməyəcəksiniz. Onun üçün də əlavə bir dalan tikilməlidir və inşaat işlərini artıq başlamaq üzrəyik. Çox unikal bir layihə əsasında olacaq. Vaxtında bu barədə məlumat veriləcək. Amma Xətai stansiyasının arxasında da dönmə yoxdur. Üstəlik onun önündə olan dönmə kamerası da çox eybəcər. Təxminən özündən en qədər aralıdadır. Çox aralıdadır. Bu da hərəkətə çox mane olur. Deməli, layihə üzrə ondan sonra 2 stansiya mütləq inşa olunmalıdır ki, biz ox yaşıl xəttdə də intervalın azaldılmasından danışaq. Gördünüz, bir dənə xəttlərin ayrılması bizi haralara gətirib çıxarır. Bəli, bəli. Ciddi məsələlər müzakirə mövzusudur. Samran bəy, Bəxtiyar müəllimin dediyi məsələlərdən, dediyi istiqamətlərdən çıxış edərək bir sual ağlıma gəlir mənim. Deməli, yer üstündə bu qədər nəqliyyat sıxlığı yaşanır. Avtobuslarla bağlı müəyyən məsələlər var ki, öz həllini gözləyir. Taksilərlə bağlı müəyyən məsələlər var ki, görək həllini tapacaq yoxsa yox. Amma metropolitenlə bağlı deyilən məqamlar, Bəxtiyar müəllimin söylədikləri və vətəndaşların mövqeyi onu deməyə əsas verir ki, insanların mütləq əksəriyyəti məhz metroya daha çox üstünlük verir. Avtobusa necə maraq yarada bilərik ki, demirəm metroya minən olmasın, mən bu sözü demək fikrində deyiləm, amma necə maraq yarada bilərik ki, avtobus da var, yəni avtobusa da minə bilərsiniz. Yəni mən bunu biraz sarkazmla qeyd edirəm, düz avtobusdan da istifadə edənlər var, amma yəni metro tək çıxış yolu deyil. Necə təşviq edə bilərik bunu? Aydın, müasir dövrdə ən qiymətli şey hesab olunan şey zamandır. Bəli. Metropoliteni də sərnişinlərin üz tutmasında əsas məqsəd operativ olmasıdır. Avtobuslar kimi, yəni həm dayanacaq çoxdur, həm məsafələr. İndi avtobus zolaqları yavaş-yavaş salındıqca bunlar da operativləşir, sürəti artır. Amma metro daha operativdir. Həmçinin avtobuslarda biz o komfortu verməliyik ki, hər dəfə bunu qeyd edirik. Həm sürücülər öz avtomobilindən imtina eləsin ki, öz avtomobilində aldığı komfortu avtobusda almalıdır ki, sərnişin öz avtomobilindən imtina eləsin və yaxud metrodan imtina eləyib avtobusa üz tutsun. Avtobuslarda misal üçün primitiv bir şeylərdir. Telefonları deyək ki, batareykasını doldurmaq üçün cərəyan yuvasına ehtiyac duyulur. Yəni müasir ölkələrdə, nəqliyyat sistemi inkişaf eləmiş ölkələrdə bəzi gördüyüm hissələrdən, nüanslardan deyirəm. Həm pik saatlarında avtobuslarda intensivlik, necə ki qatar pik saatlarda intensivlik tənzimlənir, avtobusda bu yoxdur, standart qrafik üzrə hərəkət edir. O dediyiniz portlar bəzi avtobuslarımızda var amma. Bəzi avtobuslarımız, yəni bu bəzi o demək deyil ki, istisnalardır da, yəni bu çox az hissəsindədir. Tək bu portlardan getmirdi söhbət. USB yerlər də var, kondisioneri və yaxud digər düzdür. İndi günü-gündən Bakubaslar da daha çox inkişaf eləyir. Və bunların əsas inteqrasiya məsələsi ondan ibarət ki, misal üçün Sinqapurda AMOS deyilən bir sistemdən istifadə edilir. Bizdə hal-hazırda SATALI sistemidir, səhv eləmirəmsə. Hal-hazırda SATALI sistemidir, sürətin avtomatik tənzimlənməsi ilə qatarların. Amma Sinqapurda AMOS deyilən bir sistemdən istifadə edilir, Automatic Operation Management sistemidir. Orada misal üçün siz dediyiniz hansı ki avtobusdan sərnişinlər düşür, bunlar sərnişin axınını metrodan çöldə izləyirlər, artıq izləməyə başlayırlar. Qatarın intervalını insanlar yox, birbaşa həmin sistem robotlaşdırılmış qaydada. Bəli, süni intellekt vasitəsilə hesablayır. Qatarın intervalını da, əlavə qatarı da reysə çıxartmağa. Yəni orada ümumiyyətlə qatarlarda sürücü yoxdur, maşinist yoxdur. Yəni mən orada birinci qatarın baş tərəfindən mindim, sadəcə fikir verməmişdim. Bir də baxdım ki, yəni tuneli görürəm. Yəni çox maraqlı sistem. Ona görə orada maraqlandım. Sistem elə bir qurulub ki, yəni çöldən artıq gəlməmişdən hazır olur qatarı. Bizdə isə Bəxtiyar müəllim qeyd elədiyi kimi
yəni proqnozlaşdırma ilə ki, bu gün əlamətdar gündür, Bakı metropoliteni gücləndirilmiş iş rejimində işləməlidir. Təxminən keçən illərdə nə qədər olub, bu gün nə qədər ola bilər, ona uyğun hərəkət edir. Amma orada artıq sərnişin gəlməmişdən bilir ki, hazır olur qatarlar. Aydındır. Bəxtiyar müəllim, Samron bəyin verdiyi bəlkə də təklif idi bu. Nə vaxtsa keçə bilərik biz də bu təbii ki. sistemə. Yeri gəlmişkən Bakı metropoliteni mobil əlavəsi üzərində iş aparılır hal-hazırda. Çox unikal bir layihə olacaq və dediyiniz məsələləri qatarların gəlməsi, getməsi, sıxlığı İzləyə biləcəyik telefonda. Təbii ki, buna doğru gedirik. Bunun təməlində rəqəmsal texnologiyalar dayanır və bayaq qeyd etdiyim kimi hər bir sahədə biz rəqəmsal texnologiyaların tətbiqini sürətləndirməyə başlamışıq. Amma prioritet təbii ki, qatarların hərəkəti digər məsələlərdir, amma mobil əlavəmizdə inşallah bunları görəcəksiniz. Biz də belə deyək, bu mərhələlərə çatacaq inşallah. Bir də yerin üstü ilə intensiv inteqrasiya sistemini və çox gözəl qeyd olundu. Bu çox vacibdir. Dövlət proqramında bunun incəlikləri də var. Hətta tək avtobus deyil, dəmir yolu ilə də gələcəkdə tramvay olacaq, tramvayla da. Bəxtiyar müəllim, cənab prezidentin məhz Bakı metropoliteninə ünvanlanan tapşırıqları var. Bəli. Göstərişləri var və bu tapşırıqlar istiqamətində də dediyiniz istiqamətdə işlər də görülür. Və uzun illərdir ki, vətəndaşlar arasında da belə bir fikir gəzir ki, Bakıdan Sumqayıta metro xətti olacaq. Bəli. Hər kəs bu haqda danışır və hər kəs də müxtəlif öz fantaziyalarına uyğun fikirlər də söyləyirlər. Bu nə dərəcədə realdır? Bu gün üçün heç bir reallığı yoxdur. Bəri başdan deyim, pis xəbər olsa da Sumqayıtlar xırdalananlar üçün, amma onların özünün dəmir yolu nəqliyyatı var və onun intensivliyi artırılarsa və onun metro ilə artıq qeyd etdiyim əlaqələndirmələri artırılarsa, sərnişin üçün ən vacibi nədir? Ən optimal qısa müddətdə şəhər mərkəzinə və yaxud da hər hansı bir əraziyə çatsın. Bu inteqrasiya olunmuş nəqliyyat prinsipləri ilə olmalıdır. Bu gün mən söhbətimizə başlayanda artıq bənövşəyi xəttinin inşa olunacaq stansiyalarını dedim. Bizim əsas vəzifəmiz üzü Bakı istiqamətində gələn və axşam Bakıdan gedən insanların yolunu rahat etməkdir. Yolunu təhlükəsiz etməkdir. Bənövşəyi xəttinin 6 stansiyası da məhz buna görə tikilir. Bayaq yaşıl xətti nizami stansiyasının yanında tikiləcək stansiyadan danışdım. Onun növbəti stansiyasını deyim sizə, Sahil metro stansiyasının düz yaxınlığında olacaq. Təsəvvür edin, qeyd etdiyim Sumqayıtdan çıxan şəhərli sərnişin təsəvvür edin ki, 8-ci kilometr bazarı istiqamətinə getmək üçün, yəni Neftçilərə, yenə yerin üstünə çıxmadan yerin altı ilə rahat öz marşrutuna gedəcək. Nə gözəl, əla. Bəxtiyar müəllim, bəs metroda ödəniş sisteminin məsafəyə görə olması nə dərəcədə realdır? Və burada minimal məbləğ yenə 60 qəpik götürüləcək, yoxsa yox? Baxın, burada artıq həmin dövrdə bu məsələləri danışmaq daha doğru olar. Ədalət prinsipləri ona tələb edir ki, sərnişin nə qədər az məsafə qət edirsə, o qədər də az məbləğ ödəməlidir. Və yaxud da ki, bu stimullaşdırmanın da bir növüdür metroya doğru insanlar axını üçün. Bunun tətbiqi üçün böyük texniki şərtlər var. Təbii ki, dünya təcrübəsini öyrənirik, rəqəmsal texnologiyaları keçiriksə bu da olacaq. Bugün bizim müəyyən çətinliklərimiz ondan ibarətdir ki, birinci infrastruktur məsələmiz həll olunmalıdır. Yəni, məsafəyə ödənişini edən sərnişin təkcə girişdə deyil, çıxışda da kartını deyək ki, sürtməlidir və yaxud da NFC sistemini yaxınlaşdırmalıdır hər hansısa bir avadanlığa. Bütün bunların hər birisi müəyyən zaman tələb edir. Biz ödəniş üsullarının çeşidlərini daha çox önəm veririk və NFC sistemlərini artıq ki, Bakı metropoliteni tətbiq etdik və bugün belə deyək, qısa müddət ərzində çox populyarlaşmaqda davam edir. Bugün bu daha vacib idi. Əlbəttə. Samron bəy, metro stansiyalarındakı günün pik saatlarında, sərnişin axını çox olanda, misal üçün 20 yanvar, 28 may stansiyalarında o qədər sərnişin olur. Və qatarın gəldiyi, yaxınlaşdığı həmin o xəttin qarşısında heç bir maneə yoxdur. Siz necə fikirləşirsiniz? Bu təhlükəsizliyin baxımından nə dərəcədə əlverişli bir üsuldur? Yəni mövcud şərait. Bu bizim artıq sərnişinlərlə metropoliten əməkdaşları arasında problem yaradan ən böyük ziddiyyətlərdən biridir. Təbii ki, həmin maneələrin olması arzu olunandır. Ancaq Bəxtiyar müəllim də bayaq qeyd elədiyi kimi, yəni bunlar bizə sadə bir sistem gəlməsinə baxmayaraq çox böyük dəyişikliklər tələb eləyir, təbii ki. Yox, siz fokuslanın bunun təhlükəsizlik məsələsinə ki, bu nə dərəcədə təhlükəsizdir? Bir sərnişin olaraq istifadə edirsiniz günün pik saatlarında, siz də mənim kimi mütəmadi olaraq metrodan da istifadə edirik. Belə bir halla qarşılaşanda ilk olaraq ağlınıza nə gəlir?
Təbii ki, istənilən halda ön planda olan sərnişinlərin təhlükəsizliyi olmalıdır. Sadəcə olaraq bilirsiniz, elə nüanslar var ki, burada sərnişinlər özləri də diqqətli olmalıdırlar. Bunu ancaq əməkdaşların üzərinə atmaq, mən özüm həmin işdə işləmişəm deyə, fəaliyyət göstərmişəm deyə onun nə qədər problemli məsələ olduğunu başa düşürəm. Yəni sərnişinlər o qədər diqqətsiz, saymazyana yanaşırlar ki, oradakı əməkdaşların müraciətlərinə. Halbuki bu adam sənin təhlükəsizliyin üçün deyilən bir sözdür də bu. Sadəcə bu sərnişinlər müştərək işləməlidirlər. Hamı bir-birindən qarşılıqlı anlaşma, yenə gəlirik həmin o mədəniyyət məsələsinə. Hansı ki, bayaq siz dediniz, getdiyimiz məsafəyə uyğun ödəniş olmalıdır. Bəxtiyar müəllim qeyd edir ki, çıxışda da nefsini kartı vurmalıdır. Misal üçün, Almaniyada bunların heç birinə ehtiyac yoxdur. Sadəcə balaca bir çek verilir, çeki aparata sarırsan, mindiyin stansiyada, stamp vurulur üstünə ki, bu stansiyadan mindi, maksimum bu stansiyaya qədər gedə bilərsən. Növbəti stansiyada gedirsən, əgər ora qədər də gedə bilərsən, ondan sonra da keçib gedə bilərsən, heç kim yoxlamır səni. Hər kəs öz mədəniyyətinə, yəni orada insan özünə sığışdırmır ki, mən ödənişini eləmədən gedim artıq stansiyalara. Hərdən olur ki, təsadüfən girirlər, ani anda qatarın içində yoxlama keçirirlər. Kimsə həmin stansiyanı keçibsə artıq ödəniş eləmədən cərimə olunur. Bu da yəni daimi mütəmadi olaraq görməmişəm. Yəni burada insanların artıq buna öyrəşməsindən, mədəniyyətindən bizim problemimiz nədir bu dəqiqə? Sərnişini hüdud xəttindən arxaya keçirmək. Yəni burada problemi metropoliten məhz o deyək ki, maneələri quraşdırmalıdır ki, sərnişin başa düşsün ki, bundan o tərəfə keçmək olmaz. Aydındır. Bəs bu maneələr niyə quraşdırılmır, Bəxtiyar müəllim? Ümumiyyətlə, təhlükəsizlik metro üçün dediyim kimi hər bir şeydən vacibdir. Təbii ki, bu məsələ daim araşdırılan mövzudur. Amma sadəcə onun texniki tərəflərinə sadəcə baxası olsaq, aparılmış araşdırma da nəticəsində konstruksiya yüngül və ağır olmandan asılı olmayaraq mütləq platformada tikinti norma qaydalarına görə nəzərə alınmalıdır. Yəni platformada zərurət varsa gücləndirmə işi aparılmalıdır. Bundan əlavə olaraq və ən vacibi bütün qatarlarda istisnasız olaraq platforma qapılarını stansiyada platforma qapısının qatarın qapısı ilə eyni vaxtda sinxron, paralel, bərabər açılmasını təmin edən sistemlər quraşdırılmalıdır. Kifayət qədər bahalı sistemlərdir və bu sistemlərin quraşdırıldıqdan sonra onun eynisi təbii ki, stansiyada da olmalıdır. Hər bir stansiyada. Avropada artıq belə bir təcrübə var. Təbii ki, bu təməldə nəzərdə tutulduğundan. Amma məsələnin bitən tərəfi bu da deyil. Təbii ki, platforma qapıları qoyulursa, bu havalandırmaya maneələr yaradır. Qatarın hərəkətindən yaranan, Porschen effektindən yaranan havadır. Ventilyasiya, güclü ventilatorlarda bunların hər birisinin iş rejimində, stansiyaya doğru, stansiyanın sovurma sistemində o qatarın daşıdığı hava haradansa çıxarılmalıdır, tənzimlənməlidir. Kifayət qədər texniki nüanslar çoxdur. İşarə vermə sistemləri ilə, qatarın hərəkətləri ilə bağlı, platformanın artıq siz ölçülərinə toxunduğunuzdan orada müəyyən məhdudiyyətlər yaranacaq. Bunun qarşısı alınmalıdır. 28 may sahil kimi pilon tipli stansiyalarda Elmlər Akademiyası xüsusi sıxlığı olan artıq pilonlarla bağlı stansiya yoluna keçid istiqamətində maneələr hesablanmalıdır. Bir sözlə sərnişinin hərəkətinə psixoloji cəhətdən tutmuş texniki, texnoloji məsələlərə qədər hər bir nüans öyrənilməlidir. Amma bu gün ona zərurət varmı? Bax, bu məsələ çox vacibdir. Bu metropoliten üçün bu çox aktualdır. Stansiya yoluna düşən sərnişinlərdən söhbət gedirsə, bunların böyük əksəriyyəti hər hansısa bir əşyasının düşdükdə stansiya yoluna tullanıb onu götürənlərdir. Bu artıq qeyd edilən kimi mədəniyyət və sərnişin qaydaları bilməsinə toxunan məsələdir. Amma qeyd etdiyiniz təhlükəsizliklə bağlı stansiyada nə qədər çox sıxlıq olarsa, operativ əlavə işçi qüvvəsi də ayrılır. Təhlükəsizliyin optimal təmin olunması üçün bu gün mümkün olan bütün tədbirlərin hər birisi görülür və təhlükəsizlik məsələsi bilin ki, iyerarxiyasına uyğun olaraq ən zəruridən digər məsələlərə doğru metropoliten həmişə diqqətində olub və bundan sonra da olacaq. Təşəkkür edirəm sizə Bəxtiyar müəllim, Samra müəllim, sizə də təşəkkür edirəm iştirakınız üçün və dəyərli fikirlərinizi izləyicilərimizlə bölüşdüyünüz üçün. Bu günlük bu qədər. Növbəti efir gündə görüşəcəyik. Sağ olun, sağlıqla qalın.